Mənə qəşəng ifrə çıxarda var, elə sözlər deyərəm onlara, Quran and olsun. Verişin reytingi patlayar, milyonları keçər. Prosta sözümü kəsməyələr də qoyalar danışam. Elə danışaram Allah and olsun, elə danışaram. Söz ustadı döyürəm, bəs. Mən yanmıram, mən biraz öz millətimizi fikirləşim, biraz öz millətimizin tərəfini tutur. Bəs day, onun bunun tərəfini tutur, onun bunun şeylədir. Biraz öz insanlarımızın tərəfini tutur. Nağarmalıq, gev klublarda fırlanmalıyıq, uşağımıza nətər baxmalıq. TikTokda da hədiyə avarsa atılmaq üçündür də. Niyə gedib, niyə gəlib burada at oynatmalıdır, iki ölkəni dolandırmalıdır, cəmatı sarmalıdır, üç tərə sevgisini bir solda tuzdurmalıdır, ondan televiziyaya danışmamalıdır, amma bizimkilər bizi atıb kəsməlidir. Nağarıram ki, uşağımla oturmuşam da, zor edirəm, tərbiyəsizlik edirəm, pozğunluq edirəm, kimisə qapısını döyüb dilənçilik edirəm. Qısa geyinirəm, çöldə qoymuşam, özümə baxıram da. Neyinirəm, uşağıma baxıram da ki, pozğunluq eləməliyəm. İş, dövlət mənə iş verir. İş nədir ki, səhərdən axşama kimi, hambal kimi işlədirlər 400-500 manata, maaşa. Maaş var bəyəm, kirayəm pul elə normal evdə 500 manatdan başlayır. Az olanda kimsə gəlib döyüb qapını, sən pul vermirə, sən uşağıma necə baxmağı da durub müzakirə eləsinlər. Mən çıxartsın o efirə, gör o efirdə mən necə danışıram. Boş-boş danışmağı bilirlər. Heylanlıq o, bedim mənim papamda. Gelsinlər bu boyda qızın iki ölkəni sarmağından danışsınlar efirdə, bizdən yox. Biraz öz millətimizi qaldırın yuxarı, biraz özünüzün tərəfində durmağı bacarım. Bəs siday bu, küçədə qalmışlar, qaldırdınız, qoydunuz yuxarı. Bezdirdiniz ta. Efir məndən danışır, mənim neyimdən danışır, az. Danışır cavabını da alır, məndən danışıb nə qayracaq mənə. Cəmaat oturur orada senaryo yazır, gəl çıxaq efirə göy sevgili, oradan loxlayaq, buradan bizə hədiyatsınlar. Mən Azərbaycanı loxlayım, sən Türkiyəni loxla. İndi də Furkan Niyaya dedi, mininin altından çıxan Furkan indi niyə götürüb indi oraya Furkandan barışmağını qoyub. Nə, düşüy adamlara baxa, baxa. TikTokun 47 qızı, tərbiyəli qızı, bu da sizə 47 tərbiyəli qız. Gedin vızqırdın, işimizlə məşğul olun, mənim uşağımı mənim müzakirə eləməyin burada. Öz millətimizin biraz tərəfində durun, ha. Gedin vızqırdın, ha. Məni gəlib burada yazırlar, uşağıma belə baxsan, uşağıma belə baxsan. Yaxşı eləyirəm, yaxşı eləyirəm. Necə baxıram, zor eləyirəm. Həyatda hər səhvi bağışlamaq olar, tərbiyəsizlikdən, qiriyyətsizliyindən başqa. Bədənimi ki satmıram, zor eləyirəm. Bizim qızların biri liftdə videosu çıxsaydı, deportasiya eləmişdiniz Azərbaycandan. Anası, qardaşı, nəsli Azərbaycandan sürütləmişdi. Siz hələ video paylaşırsınız, hamının səhvi olur. O səhv deyil. Üç sevgilini bir stolda otuzdurmaq səhv deyil. Fərasətdir, bildiniz. Elələrin tərəfində durada elələrin sayı çox olacaq. Ki sizin başınıza. Gedin biraz elələrin müzakirə eləyin. Üç tərə sevgilini bir stolda otuzdurmaq hər qızın başı üçün deyil.